Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, biz ötən verilişimizdə Türkmənçay müqaviləsindən sonra Azərbaycanda baş verən proseslərdən, Azərbaycan ərazisində daha doğrusu baş verən proseslərdən danışdıq. Ermənilərin köçürülməsi, eyni zamanda Çarizm Üsü İdarəsinin qurulması. Amma 1848-ci il kimi bizdə bir tarix var. Dünyada, hətta Amerikadan 11 il öncə biz qazma üsulu ilə neft çıxarırıq. Daha sonra üzərindən bir neçə il keçir. 1883-cü ildə artıq ilk dəfə Azərbaycan kəlməsi işlənir Azərbaycanın dövrü o dövrki dövrü mətbuatında millətin təşəkkürü prosesi başlayır və bu məsələlər əslində 19-cu əsrin bir necə deyim təfsilatı idi, qısaca rezümesi idi, amma 20-ci əsrdə bizi daha acınacaqlı bir, daha təlatümlü və daha mürəkkəb bir dövr gözləyirdi. Birinci Rus inqilabından sonra başlayan təlatümlər, soyqırımlar, cumhuriyyət və s. Başlayaq 19-cu əsrdə neft bumundan. Bu bizə nə verdi? Uzun zaman 600-700 illik bizim Şirvanşahlar dövləti, o dövlətin paytaxtı Bakı, sırf Azərbaycan Türk şəhəri idi. Və 19-cu əsrdə burada sənaye üsulu ilə neftin çıxarılması, xarici kapitalın burada yerləməsi ilə deməli bir mantar kimi Bakı nefti dünyanın hər yerindən müxtəlif millətlərin nümayəndələrini, sahibkarları çəkdi özünə. Onun dalınca mühəndis təyinçi heyət, onun dalınca işçi heyət və beləliklə ölkənin paytaxtı, yüz illərlə paytaxt olan Bakının etnik mənzərəsi dəyişdi. Yəni o Azərbaycan türkünün şəhəri olmaqdan çıxdı. Və burada özü də bu nə vaxt çıxdı? Elə bir dövrdə ki, dünya artıq dəyişirdi. İnqilablar dövrü idi. Və dünyada genişlənmə, inteqrasiya güclənirdi. Belə bir dövrdə Azərbaycan xalqının təşəkkülü prosesinə, bizim milli ziyalılığımızın təşəkkülü prosesinin qarşısına çox ağır bir sual qoydu Bakı nefti. Çar Rusiyası, ondan sonra da Bolşevik rejimi. Nə üçün Bakıdan Azərbaycanın əl çəkmirdi? Neftə görə əl çəkmirdi. Məsələn, Sovet Bolşevik rejimi yaranda iki ağır problemi vardı. Bolşevik Rusiyası məhv olmalıydı. Taxıl problemi, bir də yanacaq problemi. Əgər o yanacaq Bakı ələ keçirilməsəydi, Rusiyanın əlində olmasaydı, bu yanacaq problemi ilə Rusiya təmin olmayacaqdı. Bu əsas məsələdir. İndi ondan biraz qabağa gedək. 1941-45-ci illər müharibəsi. Bakı nefti olmasa, Rusiya, Sovet İttifaqı qalib gələ bilərdi, əslə qalib gələ bilməzdi. Ona görə də bu çox və yeri gəlmişkən mən sonra deyəcəyim o yeri gələndə, məsələn, Şaumyana bugün soyqırımda biz danışanda deyəcəyik. Məsələn, baxın, soyqırımını həyata keçirəndən sonra Şaumyan muştuluqluyur, hökumətə məlumat verir ki, biz burada 4000-ə qədər daşnaq qüvvələrindən istifadə eləməyə məcbur olduq. Biz buna bilərəkdən getdik, şüurlu sürətdə, yəni Azərbaycan xalqını qırmaqdan ötürü. Əgər biz bunu etməsəydik, bura, Bakı şəhəri bunların paytaxtı olacaqdı. Görün, nədən söhbət gedir. Və yeri gəlmişkən onu da deyim ki, hələ Tiflisdən başlamışdı, Gəncədən başlamışdı Məmməd Əmin Rəsulzadə. Deyir ki, necə olur olsun biz Bakını almalıyıq. Yəni söhbət onun üstündə gedir ki, Bakı Azərbaycanın əlindən çıxarsa, Şaumyanın daşnaq rejimi qalib gələrsə, Andranikin əlaqəsi vardı və Böyük Ermənistan qurularsa, Bakı onun paytaxtı olur. Bəli. Azərbaycan ziyalılığı getdi, milli şuur getdi, milli məfkura getdi. Ona görə Şaumyan Moskvaya məlumat verirdi ki, biz bunu etməsək, Bakı bunların paytaxtı olacaqdı. Bunların kimin? Yəni milli qüvələrin. Ona görə də, bax bu, neft amili bizim başımıza fəlakətdə gətirib və onu da deyim ki, buranı almaqdan ötürü Çar Rusiyası xəzinəsinin pullarını bura tökürdü. Ən iyrənc metodlardan istifadə edirdi. Bax, bu nefti ələ keçirməkdən ötürü. Bütün erməni cəllatlarını Qafqaz Hərbi İnqilab Komitəsindən birazdan danışacaq biz. Karganyan, onun başında durdu. Karganov, bu cür təbliğ olunur. Karganyan, Qafqaz İnqilab Komitəsinin başında dayanmışdı. Onun rəhbərliyi edirdi Bolşevik ordusuna. Onun böyründə kimlər idi? Avetisov. O bir tərəfdə kim idi? Kazarov. O bir tərəfdə kim idi? Hamazasp. Orada kim idi? Mikoyan. Hamısı
o Moskvanın göndərdiyi buranı əl alıb, o cəllətlərin hamısı həmən erməni daşnak qüvvələrinin ibarət idi. Amma altında neft məsələsi vardı. Bakıya yiyələnmək, yəni necə olursa olsun Bakı nefti Bolşeviklərin əlində olsun. Ondan da qabaq Çar Rusiyası. Ona görə də siz bu məsələni bu cür qaldırmaqla əslində bu işin, məsələnin soyqınlarının mahiyyətini aşmaqda kömək elədiniz mənə. Təşəkkür edirəm. Və ona görə də bu soyqırımları tarixində bu amilin böyük rolu var və sonraki tariximizdə də böyük rolu var. Zərafat deyil, İkinci Dünya Müharibəsindən sonra artıq Stalingrad alınsaydı, Hitler Stalingradı alsaydı, Sovet İttifaqı çökəcəkdi. Nəticə çıxartdılar. Nəticə çıxartdılar ki, Bakına biz Sibirdə, Volqa boyunda orada neft çıxarılması, neft sənayesini inkişaf elətdirir. Hətta bizim Azərbaycanın neft akademiyasını ləğv eləmək, buradakı kadrları aparmaq, bu işlər gedirdi. İndi görün, Heydər Əliyev kimdir Azərbaycan üçün? Heydər Əliyev nəinki buna imkan vermədi, akademiyamız da qaldı, təcrübəmiz də qaldı. Əksinə dərin özüllər zavodu da tikdirdi. Bugün bizim o inkişafımız neftdə olmaz, Heydər Əliyevin gördüyü tədbirlər. Yəni bu məsələni siz çox doğru qoydunuz. Amma burada elə məsələlər var ki, bu təkcə Rusiya ilə yox, dünya böyük güc mərkəzlərindən bağlıdır. Necə oldu bu soyqırımları başlandı Azərbaycan xalqına qarşı? Bu artıq çoxdan ələ götürülən siyasət idi. Amma Birinci Dünya Müharibəsinin gedişi 1914-18-ci illər, 1914-18-ci illər. Bu illərə nəzər yetirək. Birinci Dünya Müharibəsi. Nə idi mahiyyət? Mahiyyət ondan ibarət idi ki, qərbdən yeridilən siyasət nəticəsində, şimaldan Çar Rusiyasının yeritdiyi siyasət nəticəsində şərqin Ərəb xilafətindən sonra bizim 100 illərlə Təbriz böyük imperiyaların paytaxtı olub. O imperiyalar da bizim imperiyalarımız idi. Böyük əksəriyyəti, Atabəylər, Qara qoyunlar, Ağ qoyunlar, Səfəvilər, Nadir Şah imperiyası. Ona görə də bu Birinci Dünya Müharibəsinə qədər yerilən qərbin siyasətinin mahiyyəti odur ki, bu yerləri ələ keçirməkdən ötürü bu türk imperiyaları arasına ixtilaf salıb bunları bir-birinin əlindən məhv eləmək və eləyə də bildilər. Əmir Teymur vaxtından başlayaraq türk dövlətlərini bir-birinin əlindən zəiflətdilər. Uzun Həsən Fatih yada salın, İldırım Bayazit Şah İsmaili yada salın Xətainə, Sultan Süleyman Təhmasibi yada salın və nəticədə bir Osmanlı imperiyası qaldı. Qərb Avropa diplomatiyası məqsədinə nail oldu. İndi Birinci Dünya Müharibəsində sonuncu böyük türk imperiyasını aradan götürmək. Santimetrinə qədər Osmanlı dövlətinin ərazisi bölüşdürülmüşdü artıq. Yəni, xəritəsində tutulmuşdu falan. Bax, belə bir məqamda o çirkin vasitəçilik missiyasını yenə də ermənilər, daşnaq quldurları ələ götürdülər. Və qərb dövlətləri, Çar Rusiyası, ermənilərdən Birinci Dünya Müharibəsini, Osmanlı İmperiyasını məhv eləməkdən ötürü istifadə elədilər. Və soyqırımlarında, kökündə bu siyasət dayanır. Bu açılmalıdır, xalq da bilməlidir, ziyalılar da bilməlidir, hamı bilməlidir onu. Və Birinci Dünya Müharibəsinin gedişində Çar Rusiyasının qoşunlarında iş aparıldı və onun içərisində ermənilər Şərq Anadolu'da silahlandırıldı. Erməni quldur təşkilatları, partiyaları yaradıldı. Daşnak Sütun Partiyası, o partiya deyil ki, terrorçu təşkilatdır. Onun bütün ilk strukturlarının hamısı adam öldürmək, bu işdə ixtisaslaşanlardır. Və beləliklə, öz dövlətlərini Osmanlı İmperiyasına qarşı qaldırdılar. Şərq Anadolunu qan gölünə qərq edədilər, bütün türk əhalinə, türk müsəlman əhalinə məhv olmasına başlandı. Bax, soyqırımlarına, orada da qərbdən yeridilən siyasət, həmən o Fransadan yeridilən siyasət, həmən o Amerikadan yeridilən siyasət və Çar Rusiyasının siyasəti Osmanlı dövlətinin içərisində bu iş başlandı və erməniləri də inandırdılar. İnandırdılar ki, biz sizə dövlət yaradacaq. Erməni quldurlar da, xalqı zəhərləyən quldurlar da güman edədilər ki, bəli, məqam çatıb. İndi Böyük Ermənistan yarada bilərik. Və bu işə də ələ götürdülər. Və beləliklə, Anadolunun şərqində soyqırımını ermənilər başladılar. Doğrudur, Osmanlı dövləti çox əlləşdi ki, bu məsələni dinç yolundan həll eləsin. Bu mümkün olmadı. Mümkün olmadı ona görə ki, iş gedirdi. Daşnak sütun, qınçaq, bunlar
hamısı işləyirdi Osmanlı dövlətinin məqamı. Çar Rusiyası da oradan göstərişini vermişdi. Yəqin mən bu məqamda bir sual vermək istəyirəm. Buyur. Yəni 1918-ci il Şamiyanın rəhbərliyi etdiyi Bakı Soveti, Bakı Komissarları Soveti. Ümumiyyətlə onlar Bakı Sovetə keçirilən seçkilərdə böyük qələbə qazanmamışlar əslində. Amma buna baxmayaraq 1918-ci ildə artıq aprel ayında Bakı Xalq Komissarları Soveti rəsmi olaraq yaradıldı. Yəni hansı yolla bu 26 komissar Bakı hakimiyyətində təmsil olunmağa başladı? Lenin bolşevik rejimi. Şaumyan təsadüf adam deyildi. Şaumyan o zaman ən dərində Daşnak Partiyası Bakı Komitəsinin üzvü idi. Biz indi birazdan deyəcəyim, Şaumyanı biz araşdırmalar apardıq. Əlimizə sənədlər keçdi, o sənəddə bu gün nümayiş elətdirəcəyik sizə. Şaumyan Daşnak Partiyası Bakı Komitəsinin üzvü idi. Şaumyan o zaman o şəxs idi ki, böyük Ermənistan yaratmaqdan ötürü bütün Daşnak üstün erməni partiyalarının, millətçi partiyalarının hamısının ümidi Şaumyana idi. Şaumyan eyni zamanda Leninə girişmişdi, bolşevik şineli geyinmişdi və hər cür imkan, pul, vəsait, bayaq dedim, Karganı Qafqaz Hərbi İnqilab Komitəsinin sədri kimi qoymuşdular, Karganyanı qoymuşdular. O Şaumyana, Şaumyanın hakimiyyətə gəlməyində əsas rolu oynamışdı və onun ətrafındakilər hamısı erməni zabitləri idi. Və beləliklə, burada ən dərin məsələ ondan ibarət idi ki, Şaumyan Daşnak Partiyası Bakı Komitəsinin üzvü olaraq hələ 1909-10-cu ildən başlayaraq bu soyqırımına hazırlaşmışdı. Və burada Bakıda soyqırımlarını həyata keçirib, Bakını alıb, ermənilərin planları vardı. Onlar sifdə istəyirdilər Tiflis paytaxtı olsun, Böyük Ermənistan, bəli, yaradılanda. Amma bu iş baş tutmadı. Mərkəz bura köçürüldü və planları da bundan ibarət idi ki, Şaumyan bunu təmin edəcək bolşeviklərin köməyi ilə və bura güya bolşeviklərə birləşdiriləcək, Bakı neftinə bolşeviklər yəlinəcəklər. Amma içəridə isə Şaumyanın apardığı xətt bundan ibarət idi ki, biz Rəsul Hüseynlə İslafiyyədə işləyərkən bizim arxivdən sənədlər əlimizə keçmişdi. Şaumyan altdan telegram vururdu, telegramla Narodnomu Geroya Andraniko. Xalq qəhrəmanı Andranika, revolusiya və apasınsdır, Bakıda inqilab təhlükədədir, qoşunlarla Bakıya doğru hərəkət ilə. Şaumyan bu işlə məşğul idi. Şaumyan bura bu məqsədinə nail olmaqdan ötürü Tatavios Əmircan kimi cəlladı onun böyründə idi. Hamazasp Şərqi Anadolu'da qırğın, xüsusilə Türk uşaqlarını, sonra Qarabağda Azərbaycan uşaqlarını, qadınları məhv eləyən, ad çıxardan adam idi. Daşnak üstün ona hətta bu amansızlığına görə general rütbəsi vermişdi. Hamazasp artıq Şaumyanın yanında idi. Yəni, Lalayan Şaumyanın yanında idi. Mikayan Şərqi Anadolu'da soyqırımlarında iştirak eləyən adam və orada da yaralanmışdı. Artıq Şaumyanın yanında idi. Yəni, bu elə belə məsələ deyildi. Bu, iri bir plan idi, o plan hazırlanmışdı və Şaumyan bu işi həyata keçirməli idi. Görün, necə işləmişdilərsə, Lenin bütün Qafqazın taliyyini Şaumyana tapışırmışdı, fövqəladə komissar. Və eyni zamanda Şərqi Anadolu'da erməni dövləti yaradılması işində yenə də Şaumyana tapışırmışdı. Və mart ayının 31-də artıq 30-undan başlayaraq artıq qırğına start verilir. Bəli, və məqsəd də bundan ibarət idi. Geniş plan, yəni Birinci Dünya Müharibəsinin gedişində Osmanlı İmperiyasının məğlub edilməsi, ərazilərin bölüşdürülməsi və Böyük Ermənistanda yaranacaq Şərqi Anadolu və çizilən xəritə. Şərqi Anadolu, Cənubi Azərbaycan, bütün Şimali Azərbaycan torpaqları Bakıda daxil olmaqla. Bu, Böyük Ermənistanın tərkibi Birinci Dünya Müharibəsinin gedişində. Bax, erməniləri bu işə qoşmuşdular. Siyasi təşkilatlarını qoşmuşlar, terror təşkilatlarını qoşmuşlar və bu işin başında əslində Şaumyan dururdu. Və mən bu yerdə Ulu Öndəri yada salmaq, min rəhmət oxumaq istəyirəm bunu. Heydər Əliyev, deməli, 93-cü ildə prezident kürsüsündə əyləşəndən sonra ilk addımlarından birisi bu oldu ki, o, deməli, mən də tarix fakültəsinin dekanı idim. Tarixçiləri yığdı prezident aparatına və orada böyük dedi ki, mənə məlumat verməlisiniz. Azərbaycan xalqına qarşı Şaumyan həyata keçirir soyqırımı. Nə vaxt, hansı vaxtdan onu elan eləmək? Axı, soyqırımı həyata keçirilmişdir demək, sübut eləməkdən ötürü soyqırımı dövlət siyasəti olmalıdır. Şaumyan isə buranı idarə eləyirdi. Və ağır mübahisələr oldu. Yeri gəlmişkən, həmən o bolşeviklərin tarixini, Leninin tarixini işləyən,
çoxlu rütbələri olan, akademik rütbələri olanlar da çağrılmışdı. Onların əksəriyyəti hər hansı bir yolla bunu gəh milli toquşma, gəh filan bu cür bu işdən yayındılar. Mən indi Həmid Əliyevə rəhmət oxumaq istəyirəm. O zaman Şəxşünaslıq İnstitutunda şöbə rəhbəri idi. O bu işin üstə möhkəm durdu və biz də universitetdən bu işin üstə möhkəm durduq ki, Şaumyan soyqırımı cəlladıdır. Bu onun Bakı Sovetinin rəhbəri kimi onun başçılığının bu həyatı keçirilib. Heydər Əliyev ona görə şərt qoydu ki, nə vaxtdan 31 bunu 1905-ci ildən eləmək istəyənlər vardı. Hamısını Heydər Əliyev rədd elədi bu fikirləri ki, bu dövlət siyasəti olaraq. Və beləliklə 31 mart götürüldü ona görə ki, Şaumyan Bakı Sovetinin rəhbəri olaraq və faktlar da ortalığa qoyuldu. Şaumyan birbaşa soyqırımının hazırlanmasına rəhbərlik eləyib. Göstərişini verib və təşkil eləyib. Hamazası Qubaya göndərib, Qubada deyir ki, mənə göstəriş verilmişdir ki, Şah dağı ilə Xəzər dənizi arasında bir adam da salamat qalmayacaq. Mən erməni xalqının qəhrəmanıyam. Mənə göstəriş verilmişdir. Şaumyan, mən demək istəyirəm, sübutlardır bunlar hamısı. Buna görə dövlətin başında duran Daşnak Bolşevik güruhunun başında Şaumyan dururdu. Lalayan Tatoves Amiryanla Şamaxını şumladılar. 743-cü il məscidin içinə qız gəlini doldurub Lalayan dünya tarixində bu cür sözün əsl mənasında əclafıqdır. Belə bir şey yoxdur. Ora uşaqları doldurub, qız gəlinləri doldurub, dəstələrə göstəriş verib, dəstə-dəstə bunların namusunu tapdalatdırıb, ondan sonra da od vurub, yandırıb. İndi Şamaxıda ən zirvə yerdə Lalayanın evi vardı, onun nəslinin evi. Oradan da mən soyqırımı konferansının keçirində gedib oradan baxmışam. Oradan o məscid atəşə tutulub. Yəni, bu sübut olundu və Heydər Əliyev bundan sonra 26 mart 98-ci ildə fərman verdi soyqırımın əlaqədar. Allah ona min rəhmət eləsin və beləliklə bizim tariximizin əsl üzü ortalığa çıxardı ki, bizə qarşı soyqırım həyatı keçirilmişdir. Bu soyqırım cəlladı Stefan Şaumyandır, başda durmuşdur. İndi biz bunların hamısını sədədlərlə sübut elədik. Daşnak Partiyasının üzvüdür, İlham Əliyev, Azərbaycan Prezidenti çox ciddi bir addım attı və soyqırımı cəlladların üstündə nikah, nə bilim, bayram səyahı gedib orada filan. Və o məzarlar köçürüləndə, mən bunu həmişə deyirəm, bu Azərbaycan xalqının tarixində çox böyük xidmətdir. Və orada, mən orada İlham Əliyev o zaman Davos'a getdi, Azərbaycan Prezidenti və göstəriş verildi ki, bizlər orada iştirak edək. 5 gün o qazıntılarda iştirak eləmişim və bugün verilişlərdə də o məsələ bugün nümayiş etdirilməlidir. Mən sənədləri də gətirmişəm və oradan 23 cəsədin qalığı çıxdı. 23 cəsədin qalığı çıxdı, onun 3-ü çıxmadı. Və orada mən məsələni qoyduq, komissiyanın sədri Şakir Musayev, professor, dedi ki, heç olmasa bunların yaşını müəyyən edin, yaşlarını müəyyən edilədilər cəsədin. Şaumyanın 40 yaşı vardı, Şaumyan orada yoxdur. Tatoves Amiryanın 47-48 yaşı, o orada yoxdur. Şəhər şəhərdə komendaturada bütün ermənilərə silah paylayan Avakyanın orada yoxdur o, 3 nəfər yoxdur. Biz bunu, mən bunu deməli məntiqi ilə bilirdim ki, buradan hətta 18 ola bilər, amma 23 çıxdı. Niyə məntiqlə deyirəm? Ona görə ki, baxın, Şaumyan hər yerdə heykəl filan, deməli, tarixi ört-basır eləməkdən ötürü ən təbliğ olunan Şaumyandır. Dalınca Əmiryan küçəsi, buradan başlayırdı Kəmbərəkənddən, bizim Şəhidlər xiyabandan getdi, indi Köroğlu metrosu olan yerə qədər. Avakyan həmçinin. Yəni, ermənilər bu cəlladlığı həyata keçirənlərin hamısının adlarını da daimləşdirdilər, əbədləşdirməyə çalışdılar. Söhbət onun üstə gedirdi və sonra biz sübut elədik. Sübut olundu ki, 26-lar güllələndən sonra, 18 sentyabrdan sonra 10 gün sənəd əlimizdədir, bugün nümayiş elətdirəcəyik. 10 gün ərzində Krasnovodskda, deməli, məhbəsdə Stefan Şaumyana 10 gün ərzində pul və ərzaq verilib. 32-ci adam odur, Stefan Şaumyan. Altında da Anastas Mikoyan. Anastas Mikoyan oldu Sovet dövlətinin rəhbərlərindən biri və 26-ların əlaqədə bu tarixi saxtalaşdıranların başında o durdu və Şaumyan isə Hindistana və biz onu bir qocaman jurnalistin vasitəsilə
qaldığı evi də müəyyənləşdirdik və beləliklə bu tarixə həqiqətin üstü açıldı. Əslində 66-cı ildə çəkilmiş filmdə Türkistan'da yerleşen həbsxananı təqdim edirlər. O 26 komissarı orada həbs ediblər ingilislər. Bəli. Orada nəzarətçi gəlib deyir ki, bir nəfər aranızda qala bilər burada, çıxa bilər. Və onu elə təqdim edirlər ki, o bir nəfər də deyir, bir nəfər hamı üçün prinsipinə əsas tutaraq hamı ilə bərabər çıxır həmin o çölə və güllələnir. Amma o əslində orada bir həqiqət var ki, o bir nəfər elə bəlkə də istədiyiniz Şamiyanın özüymüş. İmkan var bir nəfər çıxsın. Sağ ol Muradov. Al xalatı, gedən yoxdur. Zəhmətimi batırdınız. Və bir də son olaraq onu deyim istəyir ki, Yaqub müəllim, siz bu 18-ci ilin mart soyqırımına toxundunuz və bu Azərbaycan tarixində əslində nəyi gətirdi? Yəni, əgər mart soyqırımına qədər Azərbaycan xalqı öz problemlərini, öz gələcəyini Rusiya tərkibində bir federasiyada görmək istəyirdisə, keçmiş Rus imperiyasının tərkibində, amma mart soyqırımından sonra artıq müstəqilləşmə meyilləri gücləndi və elə biz növbəti verilişimizdə də Azərbaycan Xalq Cümhuriyyətinə gedən yoldan danışacağıq. Təşəkkür edirik. Sağ olun. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.